belə nəhayət gəldik, çatdıq bizə. İndi mən bir xəbər çatdıracağım anama ki, mən maşından əlimi çəkib gedirəm. Maşın əldən getdi. Mən Əmər Anardı. Adın gəldin? Maşın əldən getdi, əlimi çəkdim. Açarsan qapını. Niçə o da belə oldu, neyini yək? Yaxşı, aç qapını. Gəlib çatdıq indi mənim valideynlərimin evinə. Görək, orada bizi nə sürpriz gözləyir. Bu nədir? Növbət adam var. Səmrə tanış ol, bu mənim atamdır. Rafael, bu mənim anamdır, Nərgiz. Ra, İnar. Birləşmək nəticəsində olub Ranar. Rafael Nargiz. Aytən. 5-ci elementin rejissoru, montajoru. Və mənim bacım, İgər. Bax belə, ilk dəfədir ki, mənim ailə üzvlərim efirə düşür. Çünki çəkilmək həddindən artıq sevmirlər. Ümumiyyətlə, amma ilk dəfədir razılıq verdilər. Siz indi maşın şovun gücünə baxın. Əbə belə. Hamıya uğurlar hazır duyularam. İndi görək də, baxa görək Ranar üzünü necə apar. Maşın Ranarın nə olacaq? İnanın ki, bu axıncı gün, mən özümə dedim ki, bu görsən kimin oğludur, mən ona fərq elədim. Canını da qoysa, sağlamlığını da qoysa, istədiyinə mütləq çatmalıdır. Maşınsız evə qayıtmırsan, qızlar, sizə də deyirəm, tapşırıram, Ranar maşınla çıxmalıdır oradan. İnşallah, ən güclü qalib gəlsin. Ranar, sən? Ranar, xəyalə, Samra, hər birinizə uğurlar arzulayıram. Baxaq görək nə olacaq, özüm çox həyəcanlıyam əslində. Əgər dostluq deyirsinizsə və əgər mən bir dost nümayəndəsiyəmsə burada, təbii ki, mən istəyirəm ki, dostluq qalib gəlsin. Yeni il gəlsin!